Şamaxı şəhəri 2023-cü il üçün Türk dünyasının turizm paytaxtı seçilib. Bu qərar Türk Dövlətləri Təşkilatının turizm nazirlərinin 7-ci iclası və turizm üzrə işçi qrupunun 17-ci iclasında qəbul edilib. Türk Dövlətləri Təşkilatının baş katibinin Mavini Mirvahid Əzimovun sözlərinə görə, Şamaxının Türk dünyasının turizm paytaxtı seçilməsi ilə əlaqədar tədbirlər planı hazırlanıb, təsdiq edilməlidir. Biz niyə Şamaxının Türk dünyasının turizm paytaxtı seçdik? Çünki Şamaxı İpək yolunun üzərində yerləşən şəhərlərdən biridir. Bildiyiniz kimi, tarixdə Şamaxı Şirvanşahlar dövlətinin inzibati və iqtisadi paytaxtı idi. Şamaxı həmçinin Azərbaycanın tarixi şəhərlərindən biri hesab olunur. Biz gələn il iclas, tədbir və festivalları bu şəhərdə keçirmək niyyətindəyik. Bundan başqa turizmin inkişafı üzrə yol xəritəsi təsdiq olunub. Qış və golf turizminin inkişafı üçün isə sıx əməkdaşlıq etmək barədə razılığa gəlinib. Həmçinin təşkilata üzv və müşahidəçi dövlətlərin iri şəhərlər arasında birbaşa uçuş sayının artırılması, tarixi İpək yolunun turizm potensialının istifadə edilməsi, müasir İpək yolu birgə turunun və Türk dünyası turizm paytaxtı layihələrinin həyata keçirilməsi müzakirə edilib. Tədbirdə işğaldan azad edilən ərazilərimizin böyük turizm potensialından danışılıb. İşğaldan azad edilmiş ərazilərimizin turizm potensialının daha geniş tanıdılmasıdır ki, biz görürük ki, həm Türk dövlətlərində, həm də digər dövlətlərdə daha geniş coğrafyada bu istiqamətə formalaşan Qarabağ, Şərqi Zəngəzur turizm destinasiyasına maraq böyükdür, artacaq və bu çox populyar bir istiqamət olacaq. İşğaldan azad edilən ərazilərin bərpa olunması dövründə üzv ölkələrlə fəal qarşılıqlı əlaqələrin önəmi də diqqətdən yayınmayıb.